پشت محوطه جریمه خرافنبرگ توپو گرفته. Hara haranı oynayır, gedə. Ba, sən də topa baxarsan. Gedə, niyə baxmıram? Mən bir zaman Manchesterin toplarına baxardım. Mənzurum Manchesterdir da. Ha, elə odur. Oğlan top vaxtı da axbay vey, bu axbaya baxım. Hə, danışmayaq, axbarı nə edirik? Topa baxırıq. Yaxşı baba zıyıldama, axbayın 2 dəqiqəsi qalır. Ona baxaq topuva da baxarsan. Arvad 2 dəqiqə vururam axbara baxasan. Yəni 2 dəqiqədən çox çəkər. Topun əvvəl niməsi qutula baxanmayaq mənəmsən. Gedə konteri ver gedim. شرایط اینجوری ضربه Əziz ağalar, diqqət eləsinlər, bugünkü bazarda sikkənin qiyməti 55 milyon oldu. Bundan belə xanımlarınızla rəftar eləyəndə diqqət eləyin. Bir dənə iştibah, bir dənə yekə danışma bais olacaq kəbinlərinin sikkə-sikkə alsınlar. Bundan belə xanımlar dədə yandıracaq. Vay vay vay. Ba, 2 dəqiqə oldu, 3 dəqiqə vur topa baxaq axı. Gedə nə topu? Bura top meydanıdır. Cəhənnəmə gedə şikə top oyna. Arvad kontör sənin eşşəndi, mən də nökərin. Hansı kanal babı meylini dəstur ver, ancaq vəzifə eləyim.